Əl-günə haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyinizdən xahiş edirik. Azərbaycanın iyulun 27-sinə gözlənən hava şəraiti açıqlanıb. Bakıda və Absheron yarımadasında iyulun 27-sində hava şəraiti əsasən yağmurlu olacaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə gündüz havada bir dolacaq gözlənilir. Şimalı şək küləy əsəcək. Avanın temperaturu gecə 20-24 dərəcə isti, gündüzü 35 dərəcə isti. Bakıda gecə 21-23 dərəcə isti, gündüz 32-34 dərəcə isti. Atmosfer təzyiqi 755 mm şivəstunu təşkil edəcək. Nisbi tutbət 55-60% olacaq. Azərbaycan rayonlarında səhər hava əsasən yağmursuz olacaq, lakin gündüz saatlarında bəzi şimal və qərb rayonlarında şimşək çağıacağı, qısa müddətli yağış yağacağı gözlənir, mülayim şəklə isəcək. Avanın temperaturu gecə 19-24 dərəcə istidir, gündüz 32-37 dərəcəsidir. Dağlarda gecə 9-14 dərəcə istiyi, gündüz 17-22 dərəcə istiləcək. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.